İspaniyanın aparıcı El País qəzetində Azərbaycanlı məcburi köçkünlər 30 ildən sonra evlərinə qayıdırlar adlı məqalə dərc edilib. Qəzətin Azərbaycana elzam olunmuş müxbiri Andrés Morenza köçkünlərlə görüşüb onların təəssüratlarını oxuculara çatdırıb. Köçkünlər erməni işğalçılar tərəfindən evlərindən qovulduqları günləri unutmayacaqlarını bildiriblər. Məqalədə azad edilmiş ərazilər minalardan təmizləndikdən, döyüş əməliyyatlarından zərər çəkmiş bölgənin infrastrukturu bərpa edildikdən sonra Azərbaycanlı köçkünlərin öz evlərinə qayıdacaqları qeyd edilir. Bildirilir ki, Avropa şirkətləri bölgənin yenidən qurulması ilə bağlı müqavilələrə diqqətlə yanaşırlar. Xüsusən İtaliyanın Ansaldo Enerji şirkəti artıq azad edilmiş ərazilərdə elektrik stansiyalarının bərpası üçün sifariş alıb. Məqalədə işğaldan azad edilmiş əraziləri tərk edən ermənlərin dağıntılar törətdikləri, evləri yandırdıqları da diqqətə çatdırılır. Bu, bu, bu. Müəllif qeyd edir ki, dağıntılar içində qalan Ağdam, Qafqazın Hiroşimi yeah. masası adlandırılır. Fərq odur ki, burada partlaş yox, talançılıq, vandalizm olub. Qəbrstanlıqlar dağıdılıb, qəbrlər təhqir edilib. İspan qəzeti son 100 illər ərzində bu ərazilərdə nə qədər Azərbaycanlının yaşamasına baxmayaraq, erməni millətçilərinin yaxınlıqda bir xaç və ya bir kilsə olduğu təqdirdə həmin yaşayış yerlərinin Ermənistanə aid olduğunu iddia etdiklərini yazır. Azərbaycan isə bu kilsələrin, xaçların Ermənilərə deyil, Qafqaz Albaniyasına aid olduğunu əsaslandırır.